Bəhuz ilanlar. Nəymə deyən molçuluq bu? Köpçülük qarab oldurmay. Bəhuz tamaq ilanlar əmizə. Qırı-qırı ilanlar. Mənimcə sizə bunca tez fərzəndlik olmaydıqan sizə. Aha, doğru. Şundaq. Bu sizin nəymə deyiniz? Xan aləleri. Deməkçi oğlum, mən hər giz qoşulmayım. Şundaq, mən hər gizmə qoşulmayım. Dada. Qızınızdan qaləyə solunub qılışını bəkərək orsu qılısız qo dəymən, hə? Həm? Şirik, boldu qılı. Onun amraqlığını şundaq qıldım. Onu başqıla qağısımı məyil edəmsiz? Siz dadsız olmağan bir düşənməksiz. Ayıldıqla cəm bulub tamaq yesin, indiyə yaxşı. Şirik! Kilə! Fiona! Boldu qılınlar! Karo! Nəmi digən yaxşı? Buradar!